rasteira. Starlife'da bu həftə Əlikram Bayramov toy hazırlığındadır. Evlən mənimlə, evlən nəzici. Gözü sevib, seçib. Belə bir vəzifə veriblər. Sən getdik, sən orada nə bilim payka elə, nə bilim oradan sən daşı gətirə bilirsən, sən nə bilim onu eləyə bilirsən. Yox, heç kimi dövmək istəmirəm. Soğanlar soyulmalıdır elə mənə daşıma. Qoyun kəsidir. Yuxarı təbəqədən gəlib birdən bir aşağı yox da, yəni mən olanı deyirəm artıq. Xəyyam ilk dəfə atasından danışdı. Demək biraz məncə artıqdır. Dinamikanı əldə etmədiyim üçün xarici estradasını üst tutdum.